Azərbaycanlı tanınmış fitness məşqçisi Kamil Zeynallı Ermənistanın sorğusu əsasında saxlanılıb. Bunu APA-nın Moskva müxbirinin açıqlamasında Kamil Zeynallının vəkili Ələkbər Qarayev bildirib. Onun sözlərinə görə Kamil Zeynallı Domodedovo polis bölməsinə aparılıb. Vəkil Kamil Zeynallının Ermənistan Cinayət Məcəlləsinin müvafiq maddələri ilə ittiham olunduğunu desə də, onun konkret hansı maddələr üzrə ittiham olunduğunu açıqlamayıb. Ələkbər Qarayev hazırda iş üzrə çalışdığını qeyd edib. Хорошо.